Erməni vəhşiliyinin daha bir sübutundan danışacağıq sırada. Xocabəndin Edilli kəndində 1993-cü ildə kütləvi qırğına məruz qalan ermənilərin xüsusi amansızlıqla qətlə yetirdiyi əsgər və zabitlərin bastırıldığı kütləvi məzarlıq aşkarlanıb. Əməkdaşlarımız da həmin ərazidə olublar. 1993-cü ilin avqust ayında ətraf rayonların işğalı başladı. İşğal dövründə isə ermənilər kəndlərdən, işğal etdikləri kəndlərdən girov götürdüyü yerli sakinləri məhz bu kəndə gətirib, bu kənddə işlədirdilər, onlara minbir əziyyət verirdilər. Həmən dönəmdə bu kənddə qalan, bir müddət bu kənddə qalan girovların, şahidlərin sözləri əsasında bu ərazilərdə araşdırma aparıldı. Araşdırma göstərdi ki, həqiqətən ermənilər bizim soydaşlarımızı, yaşlı, xəstə, yaralı, qadınları, gəncləri, uşaqları, böyüklərin hər birini məhz bu ərazidə bastırıb, kütləvi məzarlıq artıq aşkar olunub, ilkin variantda bir hissəsi açılıb, qazıntı işləri davam edir. Hadisə şahidlərindən biri olan Şəmsi Şıxəliyev deyir ki, ermənilər meyitlərə belə vəhşicəsinə davranırdılar. Onlarla insanı bir quyuda bastırırdılar. Bizim əskərləri və zabitlərin meyitlərini ermənilər vəhşicəsinə Səlafanazada mələfəyə bürüyüb atmışdılar yük kimi, əşya kimi Kamazın yük yerinə. Oradan da gətirib bura, burada da ekskavatorla bu yeri qazıb, yük kimi, əşya kimi maşının yəni kuzovla qaldırıb boşaltdılar bura. Bizi isə burada saxlayırdılar, əsirlikdə olandı. Gətirdilər, əlimizə bel verdilər ki, üstünü bastıraq. Kütləvi məzarlıq Azərbaycan Respublikasının əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyası işçi qrupunun topladığı ifadə və materiallar əsasında müəyyən edilib. İşçi qrupunun üzvü Zaur İsmailov bildirdi ki, şahidlərin ifadələri əsasında aşkarlanan məzarlıqda 15-20 nəfərin qalıqlarının olma ehtimalı var. İşğaldan azad olunmuş ərazilərdə aşkarlanmış kütləvi məzarlıqlar, xüsusən Xocalı, Xocavənd, Füzuli, Ağdam, Şuşa şəhərinin ətrafı aşkarlanmış kütləvi məzarlıqlar mövcuddur və o məzarlıqların bütün koordinatları, orada dəfn olunmuş insanların sayı barədə sənədlər toplanmış və komissiyada sənədləşdirilmişdir. Zaur İsmailovun sözlərinə görə Füzuli rayonunun Seyid Əhmədli kəndində keçmiş kolxoz idarəsi deyilən ərazidəki meydançada 10 nəfərdən çox azərbaycanlının bastırıldığı kütləvi məzarlıq barədə də məlumatlar var. Həmin ərazi minalı olduğu üçün hələlik araşdırma aparmaq mümkün olmayıb. Abil Aslanoğlu, Ziya İsmailov, Pərviz Mustafayev, ARB Xəbər, Xocavənd.